Varlılar Məhəlləsi. Dünyanın ən zəngin heyvanı haqqında məlumatınız varmı? O, Alman çoban iti 4. Günter'dir. İt Almanya'da ailə mülkündə yaşayır. Özünün Pontedera futbol klubunun pərəstişkarıdır. Hərraclarda sevimli ləziz yeməklərini, nadir ağ donbalan göbələklərini alır və tətilini özünün İtaliyada və ya Bahamadalarında yerləşən villalarında keçirir. Günter gününü xüsusi hovuzda üzməklə başlayır, səhər yeməyindən sonra limuzində şəxsi stilistinin yanına gedir və qaydanda şəxsi aşbazı tərəfindən hazırlanmış naharını yeyir. 4. Günter'ı sərvəti atası Alman çoban iti 3. Günter'dan qalıb. O isə varidatını öz növbəsində sevimli sahibi Grafinya Carlotta Leibenstein'dən miras alıb. 4. Günter'ın hazırda təxminən 400 milyon dollar dəyərində qiymətləndirilən bütün sərvəti Trust fondundadır. Fond isə öz növbəsində itin nominal baş direktor olduğu Günter Corporation tərəfindən idarə olunur. Qeyd edək ki, 4. Günter'ın qəyyumları onun sərvətini nəinki havaya sovurmayıblar, hətta artırmağa da nail olublar. Varlılar Məhəlləsi.